Əvvəlcə onu qeyd eləyək ki, bəli, Joe Biden başda olmaqla demokratik dünyanın bütün liderləri Alexei Navalny'nin ölümü ilə bağlı çox təsirli müraciət etdilər və adekvat qiymətlər verdilər. Bu ölümə görə Putin hakimiyyətinin məsuliyyət daşıdığını, Putin'in şəxsən özünün məsuliyyət daşıdığını açıq ifadə elədilər. Bilirsiniz, indi sosial şəbəkələrdə ən müxtəlif versiyalar yayılır. Əlbəttə ki, uzaq şimalda heç kimin xəbəri olmayan bir yerdə, əsirlikdə Alexei Navalny həyatını itirib və onun təfərrüatları hələ heç kimə məlum deyil. Hökumət iddia edir ki, oranın penitensiar xidməti iddia edir ki, Trump nəticəsində o qəfil ölümlə həyatını itirib. Amma bilirsiniz, hətta formal olaraq onların dediyi düz olsa belə, bu da Alexei Navalny'a qarşı o hökumətin son illərdə etdiklərinin nəticəsidir. Baxın, adamı rəsmən zəhərləyib öldürmək istəyiblər. Ondan sonra tamamilə qanunsuz şəkildə dəfələrlə həbs ediblər. Heç bir suçu olmayan insanı 19 il müddətinə azadlıqdan məhrum ediblər. Həbs olunduğu 3 ilin ərzində 27 dəfə cərimə kamerasına keçirdiblər. Ona birbaşa işgəncə verməsələr də, amma həyatını cəhənnəmə çeviriblər. Bütün bunları orqanizm davam gətirmir axı. Orqanizmin də özünə məxsusluqları var. Ona görə də mən dəqiq bilmirəm. Heç kim dəqiq bilmir ki, onu birbaşa məhz dünən öldürdülər, yoxsa onu çoxdan öldürməyə başlamışdılar və dünən təbii kimi görünən bir ölümlə o dünyasını dəyişdi. Və təsəlli halı bizim üçün odur ki, dünya liderləri də bunu belə qəbul edir. Yəni onların heç biri durub demədi ki, hələ bilmək olmaz necə baş verib bu ölüm, bəlkə də bu təbii ölümdür, biz tələsməyək Putin hakimiyyətini suçlamağa, belə deyənlər olmadı. Deməli ki, artıq dünyanı bu avtoritar rejimlər, bu saxtakarlar aldada bilmirlər. Artıq hər kəs həqiqətin gözün içinə dik baxaraq dedi ki, bəli, Putin hakimiyyətinin indiyə qədər elətdiklərinin nəticəsidir ki, Alexei Navalny 47 yaşında dünyasını dəyişdi. Bu ilk addım olaraq Qərb liderləri tərəfindən adekvat bir hərəkət idi. Amma əlbəttə mən sizinlə razıyam ki, bu bəyanatlar verildi, Rusiyadakı rejim pislənildi və bununla bu iş bitməməlidir. Zaten bitməsi mümkün də deyil. Çünki biraz əvvəl mən vurguladım ki, Alekseyin özünün 3 il öncə bir siyasi vəsiyyəti var idi. O zaman elə, o zamanlarda Biden'in Putin'le görüşünde Amerika prezidenti çok açık şekilde onu hedelemişti ki Alexei Navalny ölse bu Rusya için felaketli neticeler götürecek. Yani bizim o öğrettiğimiz o diplomatik ifadelerle biz narahat olacağız, bizim münasebetlerimize helal gelecek yok. Felaketli neticeler olacak. 3 yıl bundan önce bunu ABŞ prezidenti söylemişti. Ve dünen ona hatırlattılar bunu. Və əlbəttə ki, mən əminəm ki, bundan sonra da ABŞ başda olmaqla Dünya Birliyi Rusiya hakimiyyətinin Alexei Navalny'a qarşı etdiyi bu cinayətin məsuliyyətsiz qalmasına imkan verməyəcəklər. Bundan ötürü hər şey edəcəklər. Əlbəttə burada bir müəyyən bir çətinlik yaranır. Nədir bu çətinlik? ABŞ prezidenti də bunu vurguladı. 3 il bundan öncə Rusiya prezidenti hədələnəndə o zaman hələ dünya tərəfindən Rusiya təcrid olunmamışdı, ona qarşı sanksiyalar tətbiq olunmamışdı. İndi baxın, Rusiya onsuz da Qərb dünyasından təcrid olunub, Rusiyanın üzərində onsuz da ən ağır minlərlə sanksiya var və əslində Rusiya hakimiyyətini belə qətillərə həm də o həvəsləndirib ki, bu prinsip etibarilə artıq islanmışın yağışdan nə qorxusu olacaq ki, daha bizə nə eləyə bilərlər ki, bütün sanksiyaları bizə tətbiq ediblər, əllərindən gələni ediblər. Və biz nəyə görə burada saxlayaq bu müxalifətin parlaq liderini, o da bir həlledici məqamda insanları ətrafına toplaya bilsin. Belə düşünüblər yəqin ki, amma yanılırlar. Niyə görə yanılırlar? Birincisi ona görə yanılırlar ki, Qərb heç də hər şeyi etməyib Rusiya hakimiyyətinə. Dünya Birliyi Rusiya hakimiyyətinə münasibətdə hələ də bir sıra məqamlarda tərəddüdlü davranıb. Və bu baxımdan mən hesab edirəm ki, Qərbin hələ Rusiya rəhbərliyinə edə biləcəyi çox şeylər var. Birincisi, artıq sanksiya mərhələsi arxada qalıb, onsuz da Rusiyaya qarşı çoxsaylı sanksiyalar tətbiq olunub. Əlbəttə ki, yəqin baxacaqlar ki, daha hansı sanksiyaları qoymaq olar. Həm Avropa Birliyi, həm ABŞ, həm böyük yeddilər
Baxacaqlar bir daha ki, hansı sanksiyalar hələ qoyulmayıb Rusiya rəhbərliyinə, o sanksiyaları da qoyaq biz. Amma tək bununla bitmir məsələ. Bilirsiniz, əgər dünənə qədər Rusiya hakimiyyətinə qarşı sanksiyalar tətbiq etməkdən söhbət gedirdisə, məncə dünənki ölümdən sonra artıq dünya birliyinin, demokratik dünyanın liderlərinin vəzifəsi Rusiyadakı qəddar rejimi məğlub eləmək vəzifəsi olmalıdır. Sanksiya qoymaq, nəyi satma, nəyi ala bilməzsən, filan silahı sənə verməyəcəyik, bu yox. Onu artıq o rejimi məğlub eləmək lazımdır. Və bu baxımdan hesab edirəm ki, əlbəttə ki, dünənki hadisə qərb liderlərinin mövqeyinə də təsir edəcək. Artıq yeni bir mərhələ başlayacaq Rusiya ilə münasibətlərdə. Və mən inanıram ki, Rusiyadakı bu avtoritar, qəddar, bütün başqa avtoritar rejimlərə də nümunə olan hakimiyyətin məğlub edilməsi artıq qərb siyasi elitasının, beynəlxalq təşkilatların da əsas prioritet vəzifəsinə çevriləcək. Yəni, sanksiya qoymaq mərhələsindən necə olur olsun, məğlub etmək mərhələsinə keçmək lazımdır. Və bunun üçün nələr var? Nələr var? İlk növbədə əlbəttə ki, Rusiya-Ukrayna savaşında Ukraynaya dəstək artırılmalıdır. Bir mənalı şəkildə və dəfələrlə artırılmalıdır Ukraynaya dəstək. İndi hamı gördü ki, öz xalqı ilə bu şəkildə davranan bir rejim Ukrayna xalqı ilə necə davranar? Ona görə də Ukrayna xalqının bu azadlıq mübarizəsi ən yaxşı legitim bir vasitədir ki, Rusiyadakı qəddar rejim məğlub edilsin, çöşdürülsün. Ona görə də mən birinci vəzifəni qərb liderlərinin bunda görürəm ki, Ukrayna çox ciddi şəkildə dəstəklənməlidir və Rusiya məğlub edilməlidir. Rusiyanın məğlub edilməsi məhz Rusiyada Aleksey Navalnyanın ölümünə görə məsuliyyət daşıyan şəxslərin məhkəmə qarşısında dayanmasının əsası olacaq. O məğlubiyyət olmayana qədər o şəxslər məsuliyyət daşımayacaqlar. Ona görə də hesab edirəm ki, həm Ukraynaya dəstək artırılmalıdır, həm də bu günə qədər Rusiyanın üzərindəki sanksiyalardan yayınmaqda ona kömək eləyən, ortalıqda qalmış o dövlətlərlə də biraz münasibətlər sərtləşdirilməlidir. Rusiyanın sanksiyalardan yayınmasına şərait yaradan kömək eləyən bütün dövlətlərlə açıq danışılmalı və onlar bu yoldan çəkindirilməlidir. Əks təqdirdə həmin dövlətlər də sanksiyaya məruz qoyulmalıdır. Onlara açıq deyilməlidir ki, siz hansı qəddar əli qana batmış bir rejimi müdafiə edirsiniz bu dolayı yollarla. Ona görə də hesab edirəm ki, qərb liderlərinin eləyə biləcəkləri hələ çoxdur. Daha nə eləmək olar? Əlbəttə ki, beynəlxalq hüququ vasitələrdən istifadə olunmalıdır. Bilirsiniz, Rusiya hakimiyyəti tək deyil ki, orada Myanmar var, orada Belarus var. Tutaq ki, Belarusda məsələn 4 nəfər siyasi məhbus həyatını itirir. Azərbaycanın özündə siyasi məhbusların həbsxanalarda həyatını itirmə halları var. Yaxud həbsdən bir az sonra Azərbaycan hakimiyyəti biraz çox bilmişdi. Həbsxanada o şəraiti yaradıblar. Məsələn, Gözəl Bayramlı xərçəng xəstəliyinin ən sonuncu mərhələsində azadlığa buraxılıb və güya azadlıqda dünyasını dəyişib. Amma əlbəttə ki, onun həyatını da məhv ediblər məhz həmin o qanunsuz həbslə. Belə başqa nümunələr də var. Ona görə də bütün bu qəddar xalqlarına düşmən kəsilmiş hakimiyyətdə qalmaq naminə, xalqlarının var dövlətini talan eləmək naminə, öz xalqlarına divan tutan, öldürən, işgəncə verən hakimiyyətlərə qarşı beynəlxalq mexanizmlər işlənməlidir. Və məsələn, bizim gözümüzün qabağında biz gördük ki, Ukraynaya işğala görə Beynəlxalq Cinayət Məhkəməsi Putinin haqqında dünyanın ən böyük dövlətlərdən birinin başçısı haqqında həbs qərarı çıxardı. Belə bir order var. Artıq təsadüfü deyil ki, çox az ölkəyə səfərə gedə bilir Vladimir Putin. İndi də hesab edirəm ki, Aleksey Navalnyanın bu şəkildə öldürülməsinə görə beynəlxalq hüququ təqib başlanmalıdır. Həmin beynəlxalq məhkəmə özü bu işləri icraata götürməlidir. Hətta ayrıca bu məqsədlə tribunal da yaradıla bilər. Çünki hesab edirəm ki, belə cinayətlərin cəzasız qalmaması, belə cinayətləri törədən vəzifəli şəxslərin mühakimə olunması ümumiyyətlə dünyada nəhayət insanlıq, demokratiya qaydalarının bərqərar olmasına ciddi təkan verə bilər. Başqa diktatorlar, avtoritar rejimlər də biraz ehtiyatlı olarlar, biraz yavaşlayarlar. Ona görə də hesab edirəm ki, əlbəttə ki, beynəlxalq hüquq vasitələrdən istifadə olunmalıdır. Bu cinayətin məsuliyyətini daşıyan şəxslər məsuliyyətdən kənarda qalmamalıdır. Və nəhayət, hesab edirəm ki, dünya birliyi, Rusiyanın demokratikləşməsini istəyənlər
Rusya demokratik qüvvələrinə daha ciddi dəstək verməlidirlər. Bəli, hal-hazırda Rusiyanın daxilində demokratiya uğrunda mübarizə aparmaq çox çətindir. Yalnız Aleksey Navalny kimi çox cəsur insanlar Rusiyada qalıb bu mübarizəni aparırlar. Çox təəssüf ki, Rusiya demokratlarının böyük əksəriyyəti artıq vətənlərini tərk ediblər, mühacirətdədirlər. Və dünən də yeri gəlmişkən bu ölüm xəbəri yayılan kimi Berlində, Praqada, bir sıra başqa Avropa paytaxtlarında çoxsaylı mitinqlər başlandı, keçirildi. Çünki Rusiyanın demokratik qüvvələrinin böyük əksəriyyəti artıq mühacirətdədir. Onlar təşkilatlanmalıdırlar, onların təşkilatlanmasına kömək edilməlidir. O cümlədən Rusiyanın daxilində ən ağır şərtlərlə mübarizə aparan insanlara daha ciddi kömək edilməlidir. Texniki imkanlar yaradılmalıdır. Onların dövlətlər səviyyəsində yardım edilməlidir ki, o internet blokadaları aşılsın. Çünki Rusiyada əsas saytlar demək olar ki, hamısı bloklanıb və Rusiyada senzura hökm sürür. Rusiyada mübarizə imkanları günü-gündən məhdudlaşır. Deməli, bu işi də görmək lazımdır. Yəni, sadəcə Rusiyanın hərb maşınını məğlub etmək, yaxud bundan əlavə də Aleksey Navalnyə qarşı törədilmiş cinayəti cəzasız qoymamaq, bunlar önəmlidir, amma bununla da bitmir. Rusiyanın demokratikləşməsi üçün sistemli iş etməlidir. Avropa Birliyi, ABŞ başda olmaqla dünyanın demokratik qüvvələri bu məqsədlə də bir koalisiya yaratmalıdırlar. Rusiyanın demokratiyası dəstəklənməlidir. Və nəhayət, hesab edirəm ki, bu cür bu bədbəxt hadisə Rusiyada baş verir. Bu, əgər buna bədbəxt hadisə demək olarsa, əslində bu ağır cinayət deyək, daha dəqiq olar. Sabahları kim deyə bilər ki, həmin o ağır cinayət Belarusda, Azərbaycanda, Türkmənistanda, Tacikistanda və bu qəbildən olan başqa ölkələrdə törədilməyəcək? Ona görə də bütövlükdə avtoritar rejimlərə dünya birliyinin münasibəti dəyişməlidir. Çox aydın mesajlar verilməlidir ki, avtoritar rejimlərin öz xalqlarına cəzasız şəkildə qan utdurmaq dövrləri artıq arxada qalıb. Onlar elədiklərinə görə biraz tez, biraz gec, amma mütləq cəza alacaqlar. Amma mən sonda bu sualın cavabının sonunda bir daha qayıtmaq istəyirəm ki, əlbəttə ki, Rusiyadakı rejim dəyişikliyində də və Aleksey Navalnyin qatillərinin cəzalandırılmasında da Rusiya xalqı özü də öz üzərinə məsuliyyət götürməlidir. Rusiya xalqı böyük xalqdır və onun demokratik dövlətdə yaşamaq haqqı var. Çətin olsa da Aleksey'in nümunəsi göstərdi ki, bu mümkündür. Yüz minlərlə Rusiya vətəndaşları öz haqları uğrunda mübarizəyə qalxmalıdırlar və Rusiya dəyişməklə onun kölgəsindəki bütün avtoritar rejimlərdə də dəyişikliyə öz töhfəsini verməlidir.